Hiçbir zaman davet etsek bize hiçbir zaman Ganire Hanım yok demedi. Harada Azerbaycan için bir tedbir, harada Azerbaycan için Ermenilere karşı bir miting olsa. Milli Məclisin Mədəniyyət Komitəsinin sədri deputat Qənirə Paşayeva dəfn edilib. Mərasimdə dövlət rəsmiləri, deputatlar, mərhumun ailə üzvləri, yaxınları və ictimaiyyət nümayəndələri iştirak edib. Onlar arasında Türkiyədə keçirilən son prezident seçkisində Ata İttifaqından prezidentliyə namizəd olan Sinan Oğan da yer alıb. O, Baku WS açıqlamasında Qənirə Paşayevanı 30 il əvvəl jurnalist kimi fəaliyyət göstərən vaxtlardan tanıdığını deyib. Sinan Oğan Paşayevanın Türk dünyası üçün vacib şəxsiyyət olduğunu qeyd edib. Qənirə xanım 30 illik dostumdu. Türk dünyası üçün çalışan möhtəşəm insan idi. Bugün onun Türk dünyasının bir çox yerindən dostları iştirak edir. İnsan belə zamanda nə deyəcəyini bilmir. Biz onu çox gənc yaşda itirdik. Biz onu Qarabağın qurtuluşunun sevincini tam yaşamadan itirdik. Mən onu 30 il əvvəl gənc jurnalist kimi tanıdım. Ömrünü vətənə həsr etdi. Ermənilərə qarşı birlikdə mübarizə apardıq. Türkiyədə bir çox konferanslarda iştirak etdik. Azərbaycanlı millət vəkili Qənirə xanım Paşayevanın vəfatını böyük kədərlə öyrəndik. Bu barədə Türkiyə Milli Müdafiə Naziri Yaşar Güler bildirib. Türk dünyasına sevgisi ilə tanıdığımız, son nəfəsinə qədər Türkiyə və Azərbaycan qardaşlığını hayqıran mərhum Qənirə Paşayevaya Allah rəhmət eləsin. Qardaş Azərbaycan xalqına başsağlığı və səbir diləyirik.